hanımlar ve cənablar, hoş görümsüz. Dördü bir arada şəkər əlavəsi, şi mantarı ve moringa ekstraktı əlavəsi olan kremli kahvelerimiz geldi. Sizin yolunuzu gözləyir. Qış yaxınlaşır, payız ayı, payız fəsli, necə gözəl kahvelerdir. Əsrarəngiz, dadından doymaq olmur, super dadları var. Yəni içirsiz, möhtəşəm dadı, möhtəşəm. İnandırım sizi, bu kahveler içəndən sonra siz heç bir marketin, heç bir mağazanın kofelerini içmək belə istəmirsiniz, dadına baxmaq belə istəmirsiniz. O kadar güzel kofelerdir ki, dadlı, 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 qaymaq kimi dadlı. İçin, ürək damar sisteminiz genişlensin, beyniniz gelişsin, bütün orqanizmanız təmizlənsin, şlaklardan, toksinlerden. Dadlı, çox dadlı, çox güzel, çox möhtəşəm. Dördü bir arada şəkil alabəsiz reyşi mantarlı kahvelerimiz. Buyurun gəlin, yolumuzu gözləyir.